Geldim gördüm hamısı sakallı, Rusça danışır, Ermenca danışır. Avtomatik götürdüm babayla, promoy ortalarına babayla. Ne ter çığırışırlar. Öldürdüğüm Ermeninin sayı hesabı yok. Ben öldürmeyi sevirdim. Hakikati deyirəm, ben onu kilo getirmeyi sevmiyorum. Dedim Allah, sen biz ne günə koydun? Bizim ev gedir, anam gedir. Her gece, elə geceler olmasın ben ağlamıyorum. Vətən isteyen canından keçməlidir. Vətən isteyen balasından keçməlidir. Ben Mirzəyev Balaoğlan İsmailoğlu. Zəngilan rayonu Ağalı kəndində doğulmuşam. Orta məktəbdə getmişəm. Orta məktəbi bitirib Şuşada kənd təsərrüfatında oxumuşam. Orada oxuyan vaxt bu ermənilər, erməni dığaları Qalaltı kəndindən, Daşaltıdan Şuşaya alazanlar atırdı. O vaxt mənə çox çətin gəlirdi. Zəngilan rayonunda gedən döyüşlərə qarışdım. Könüllü olaraq özüm gəldim getdim orduya. Şahivli kəndində, Qazancıda, Seyidlərdə, Günqıştaqda, Rəzlərədə, Kolluda, bu kətlərdə posta dura-dura ermənilərlə atışırdı. Mən həm qrantomiyot atırdım, həm avtomatdan istifadə edirdim, həm də KPVT ustanokun üstündə onu işlədirdim. Çox güclü atıcıydım. Yəni, həm də ki, özümün çox marağım vardı, silah sursada çox marağım vardı. Deməli, yanvarın 7-si Seyid Əhmədli uğrunda döyüşlərdə olduq, Alxanlı kəndində olduq. Qaradizin quru çayına gələndə 11 erməni, bir rus leytinatı səhər-səhər saat 7-yə işləyirdi, biz girdi yolların toqxanasına. 2 nəfər sağ cinahdan, 2 nəfər sol tərəfdən getdi, bir alladızı göndərdim. Mən onda komandir zavod işləyirdim. Bu alladızı diyandı, keçə bilmədim. Mən özüm qrantomiyyata qoyub, iki dənə efadin limonka vardı üstündə, qaçdım. Çatdım akopun qabağına, üstdən bizi pirkribat eləyirdilər. Çatdım ora, çatanda ermənilər atırdı bizim başımızın üstündən. İstədim ki, əl atam avtomatından tutam. Gördüm, əlim yanacaq da, bu tapa-tapa atır. Granatın birini çəkdim, əlimdə bıraxdım. 1, 2, 3, 4, 5 attım, başlarının üstündə partladı. Ölən və yaralanan var idi. Həmən vaxt durdum, üspet eləyib o bir granatı çıxarda əmmədim. Yerdən daşı götürüb, iri daşıdır. Düz erməninin təpəsindən vurdum. Baş bu cür yatıb elə bir partladı. Tək insan siz? 4 nəfərdik. 2 sağdan, 2 soldan, mən ortada tək getmişdim. Ortadan tək getmişdim. Orada o 11 ermənini məhv elədik. Mən cumdum Rusun üstünə, mən onda bilmirdim o Rusdur. Sonradan bildik. Rus leytinatı özün pistoletlə atdı. Öz pistoletindən özüm vurdu, hə. Yəni qabaq-qabağa belə cumanda bir dənə patronu qalmışmış. Xillə yatışdı burada. Füzuli rayonunun Qaraxanbəyli kəndindən yuxarı qalxdıq, kanal vardı orada. 7 dənə şəhid verdik bir dəfəyə. Tank babeləsinə gəlir, uşaqlara dedim çəkilin. Yatdım babelə, çala vardı çalada, düz 30-40 metrə qədər gəldi tank. Qrantomiyyotla vurdum, vuran kimi də elə bir özümdən asıl olmadı, məni vurarlar. Qışqırdım, ura, çıvırırdım. O qədər vəhşiləşmişdik ki, biz onu hiss eləmirdik. Biz o haqda düşünmürdik, biz ölərik, neynəyərik, nə var? İlk tankı orada vurmuşam. Üzbəri çıxırlar, tak vurursan, yıxılır, pijok verir bir də gəlir. Spesialni geyimdə gəlirdilər onlar. Spesialni geyimləri var. Sizdə elə yox idi geyim? Yox, o geyimlər, indiyə baxma da, o vaxt biraz bizim ordu da təzə qurulmuşdu. Biraz da çətin idi, hər şey tapılmırdı, istədiyin kimi, indiki müasir silahlar yoxdu, deməklə deyir ha. Avtomatla tankın qabağına çıxmaq, qrantomiyyotla tankın qabağına çıxmaq olmur. İndi Allaha şükür, tanka birini qoyurlar, para fırtığı olur, hər şey yoxa çıxır.
İndiki atılan drone deyirik də biz. Dronlar. Pilotsuz təyyarə. Cənnətlər qoyursa içəridə zemləyən qadın içindəkilər də qırılır. Hətta vurur maşın qarışıq partladır. Hər şey. Adam ona baxır, ürəyi açılır. Ay bu o vaxt doluydu. Mənim canım, mən inanmaram ki mənə güllədə. Ermənin gülləsi mənə dəysə sümüyüm yanar. Mən deyirdim, anam deyirdi, ay bala, oğul özünü qoru belə. Deyirdim ki, ana, mənim canım mənə heç nə olmayacaq. İstəyir belə, onu belə başıma tutub atalar açılmayacaq. Mən bilirəm ki, bunun axırını görəcəm. Şükür, özdə öldürdüyüm ermənin sayı hesabı yoxdur. Yəni, biraz utanıram deməyə. Yəni, öldürdüyüm o 51 gün Hubatlıda biz, Mahruzluda xanlığın qabağında qalanda hər gün erməni öldürürdük. Hər gün. Hər gün erməni öldürürdük. Hər gün onların maşının götürür. Hə, o indiki göstərirlər, Ural, Kamaz, nə bilim nə. 8 dənə Kamaz götürmüşük, 1 dənə Supermaz götürmüşdük. Maşınlara baxırdın, adamın hayfı gəlirdi. Mən hayfım gəlmədi, qrantomiyyotla bərdən qoyurdum. Şofir qarşıq arxadan partlayırdı, yoxa çıxırdı. Tullanırdım, tullanandan sonra qrantomiyyota atırdım. O qədərə həvəskardım, o qədərə. 92 dekabrın onunda. Bizim kətlər alınanda biz yeraltı zemlyankada yatmışdıq. Mən elə bir ki, saat 5 tamamda postu təhvil verdim, gəldim yatmağa. Saat 6-ya işləyirdi, 20 dəqiqə, yəni belə yarısı olardı. Bir də gördüm ki, səs gəlir. Səs gəlir, bizim istaşı postumuz vardı, adı Əli idi. Məhərrəm adlı oğlan qışqırdı ki, mənə apardı ermənilər. Mən dedim, bu nədir, bu nə səs köydü? Çıxdım belə çıxanda, gördüm ki, bizim zemlyankanın arxasında BTR-in puşqası stanokduydu. Gördüm ki, bunu sökürlər. Mən düşünmədim ki, bu erməni olar. Dedim, yəqin bizimkilərdir. Gəliblər ki, uşaqlar yoxdur. Yəqin belə deyirlər ki, bunlar qorxusunlar belə. Çıxdım, axşamdan da KPVT-dən atmışdım. Atmışdım, bunun sep içərdi idi. Zemlyankadan atdım çiynimə. Gəldim, gördüm, hamısı saqqallı. Rusca danışır, ermənicə danışır. Atdım belə yerə, düz tranşey qazmışdı. Tullandım tranşeyin içinə, girdim içəri, avtomatı götdüm. Avtomatı götdüm, belə harcısa 15 metr. 15 metr promoy ortalarına, babeləsinə. Nə tər çığırışırlar. Bıraxdım bir mağazın ortalarına, girdim içəri, dedim, postu ermənilər götürüb, qışqırışma ermənilər gəliblər. Həmən orada 3 nəfərdik. Şahbaz adlı bir kətçim idi, qonşu kətdən Albəylidən də Şəmistan adlı oğlanıdır. Şəmi deyirdi, Şəmistan adlı. Dur, bunlar da yatmışdı, yaxşı gələ mənə ayrılmışam. Postdan gəlmiş adam yorunuq olsan da yatırsan. Durduq küçə, götürdülər pəncər, içəridə peç yanırdı, odun peçi. Turbasını çəkdilər ermənilər, ruslar, nə bilim, gələnlər də. Pekanı saldılar içəri, vurdular, biz yatdıq yerə. Ki, o elə bir qabağın vurdular belə. Orada çıxdıq ki, biz gedirik də 3 nəfərik. Kim ölsə, öldü qaldı, yaralananı yəni qoymayaq da özümüz öldürək, əsir düşməsinlər. Mən dedim, mən yaralansam, sən vurarsan. Sən yaralansan, mən vuracam. Bax, yəni bir-birimizi yaralı qoymayaq, yəni öldürək, meydimiz qalsa olar. Amma əsir yaralı düşməyək də. Allaha min şükür, oradan düz yomalana, düz topxanamız var, topxananın qabağına qədər getdik. Yomalandıq, getdik, ermənilər belə atır. Biz onda mən elə bildim, bizlə məzələnirlər. Hə, Allahın da olsun. Bax, belə yomalanırıq vurur, belə yomalanırıq vurur. Üzü aşağıda deyin, qabağı vurur, bu şeyi vurur. Nəsə, çatdıq, oradan çıxdıq topxanaya, oradan nə bilim. Üçümüz də sağ çıxdıq. Hə, üçümüz də sağ çıxdıq, hə. Heç birimizə heç nə olmadı. Döyüş bilsən nə deməkdir? Sən arxanı çevirirsən ki, bu mənim ən əzizimdir. Qardaşım yox,
ən əzizimdir. O bilir ki, sən bilirsən ki, mən yaralansam, mənə nə isə olsa, sən mənə kömək eləyəsən orada. Sən mənim arxamdasan. Əgər illa belə, məsələn, kətdə dalaşmışsın, neynəmsiz dağın, orada o sənin həyatındır. Hə, həyatındır. Atılan güllüyə atılanındır. Sənin qarşına atılar ki, ona dəysin, sənə dəyməsin. Elə oğlanlar da hamımız bir yerdə. Bir də gördün, döyüşə gedəndə döyüş yoldaşımızın biri deyirdi ki, mən elə bilirəm qayıtmayacağım. Ay, deyirdim, elə şey düşünmə, dururdum, oynayırdım, dələcəmi qışqırırdım. Deyirdim, sizə gələn mənə gəlsin, yaradan Allah'ım da olsun. Deyirdim, ay, heç nə ola bilməz. Hə, biz var, biz beliyik, biz eliyik. Sən mən o qədər müharibəyə alışmışdım ki, çox alışmışdım. Bizim rayon 51 gün mühasirədə qaldı. İran, Zəngilan rayonu. Zəngilan rayonu, hə. İrandan gəldik, keçdik, gəldik. Həmən vaxtlar mən heç necə gəldiyimi deyə bilmərəm. Nə də xatırlaya bilmirəm. Mən o 51 gün harda yatdığımı, necə yatdığım yadıma gəlmir. Hətta indi də düşünürəm ki, biz nə vaxt yatmışıq o günləri. Biz ancaq döyüşdə olmuşuq. Əsir götürürdünüz ermənilərdən, elə olur? Götürmüşük, hə. Kalin adlı, Babkin adlı ermənilər götürmüşük. Hətta birini elə o vaxt İrandan gətirdilər şəhərə, götdüyümüz əsirlərdən. Onları götürürdünüz ki, yəqin dəyişəsiniz? Bizimkilərlə dəyişərdilər də. Yəni, onu gəlirdik, götürülən kimi rayondan şey gəldi, maşın gəlirdi, qoydurlar maşını aparırlar rayonun mərkəzinə. Əsiri necə götürürdünüz? Gedirdiniz, girirdiniz kəndə götürürdünüz, yoxsa necə? Biz Qubaxtıya girən... Hərbiçi də vardı. Mülkü insanlar, qarətə gələn insanlar da vardı. Nəyə qarət eləyirdilər? Cəmaatın evini, eşiyini yığırdılar, aparırdılar. Hə. Hətta deyirdilər ki, bayraməli deyirdilər onlar. Bizim əl bayramlıya qədər, güya kürdə onların donuzları su içəcək. Onların başına nələr oyun açırdı. Çox. Hə, incidir, hə. İki qadın götürmüşdü, iki dənə mülkü kişi götürmüşdü. Sonra bir Rus mayoru vardı, bizim polkovnik Şabanov dedi ki, mənim tələbə yoldaşım, Vış Akademiyanı qutaraq, bunu götürüm, diri götürsüydü, Şuşaya qədər alardıq biz. Bizlə xeyləyə atışdı, Uralla gəlmişdilər, xeyləyə, harca bir xeyləyə atışandan sonra arxadan fırlandım, gəldim, 7-62 ilə ciyarın arasına doldurdum. O qədər plotlu bir insanıdır. Pipirt deyirdi bədənindən, uğraşın. Hə. Onu orada vurdum. Onun dalniveri vardı məndə, kartası vardı. Gətdik, Firidun Şabanov vardı, bizim polkovnik. Kambirkimizdir. Onlara təhvil verdik. Sonra maz götürmüşdük, 14 dənə maşın götürmüşdük. Kamaz, avtobus. Onlar elə bilirdi ki, Əl bayramlıya qədər onlardadır. O vaxt biz orada olmalıdır. Elə arzu eləyirdilər. Elə bilirdilər də. Onlar elə bilməsi, elə gəlməzdilər, axıb gəlirdilər. Gündə nə qədər adam qırırdı. Ha, elə belə gəlirdilər, verirdi, avtomata tökürdü yerə. Yolun altını üstünü tutmuşduq. Xanlıq kəndinin qabağında. Onlara deyirdilər ki, dava gedin. Ha, da gedin, gedin, niyə istəyirsiniz, yığın aparın da. Mal, heyvan, nə bilim. Cəbə, kilim, qab, qacaq yığırdılar maşınlara. Gəlirdilər orada paylarını verirdik. Çoxunu öldürürdük. Mən öldürməyi sevirdim. Həqiqəti deyirəm, mən onu girov gətirməyi sevmirdim. Hətta bizim komandir otamızı Allah rəhmət eləsin. Asakiyə bayram vardı, rəhmətə getdi. O deyirdi ki, niyə öldürürsün? Deyirdim, yox. Bunları öldürmək lazımdır. Verirdim avtomata, tökürdüm yerə. Allahımıza and olar. Deyirdim, qanun içmək lazımdır, bunları işgəncə vermək lazımdır, öldürmək lazımdır ki, bunlar qoy bizim torpağa gör, biz neçə illər yaşadığımız yurdumuzu qoyduq, gəldik. İnsan üçün nə qədər ağır dərddir, insan üçün nə qədər çətindir. Hətta gör, neçə ildir bizim o torpaqlar alınıb, hər gecə bəlkə də mən yuxuda görürəm. Bir də görürsən ki, üzr istəyirəm, bağışlayın, yoldaşım durduzur ki, nə olub sana? Ayılıram ki, yastıq diri yaşdı. Ağlayıram. Elə gün olmasın ki, o günləri mən xatırlamayam. Bir də görürsən, döyüş yoldaşlarımızdan düşürürlər, söhbət eləyirik.
əsəbi hala düşürəm. Yəni normal bir insanam, özümdən çıxıram. Həmin anı yaşayırsınız. Elə bir ki, həmin dəqiqələr keçir də, elə bir lent kimi keçir gözümün qabağında. Ən ağır günümüz bizim rayon çıxanda gəldim evə, gördüm ki, anam gir hazırlaşıb çıxır. Keçdim evin arxasına, qışqırdım. Dedim, Allah, sən biz nə günə qoydun? Bizim ev gedir, anam gedir. Dedim, möhkəm qışqırdım, ağladım. Çox vəhşiləşmişdim, həqiqi vəhşiləşmişdim. Həmən günləri yaşayanda özüm də pis olur. Dedim. Allah Taala heç kimə qismət eləməsin. Doğulduğun torpaq, harada yaşayırsan yaşa, gedəsən doğulduğun yeri gəzib gələsən, dolanıb gələsən, oradan nəfəs alasan. Bilirsən nə qədər insan dincəlir, nə qədər işləyirsən işdə, düz deyə burada bizim vətənimizdir, burada bizim torpağımızdır. Amma insan doğulduğu yer qədər əziz heç nə ola bilməz. Biz görmüşük, Allah Taala bir də bizim millətə o günü göstərməsin. Həməşə qələbi ilə torpaqlarımız qayıtsın, qurban olum Allaha. Allah Taala İlham Əliyevi, Əliyevçilərin canını sağ eləsin. Allah onları var eləsin. O qədərə sevinirəm, o qədərə o günlərim Zəngilan adı gələndə 3 saat bəlkə mən ağlamışam. Telefonum dayanmayıb, hər kəs zəng eləyir, inan Allaha. İnsanlarla danışaram, özümdən asılı döyürük, ağlamaq məni nətər tutub. Heç belə insanı incidəsən, işgəncə verəsən o qədər ağlaya bilməz. İnsanın gözündən o qədər yaş gələ bilməz. İnan sevindiyimdən bilmirdim, həyatda mən bu günü arzuluyurdum. Heç ağlınıza gəlirdim ki, belə bir gün olacaq? Yox, bizim kimi cəngavər, bizim kimi 5 il, 4 il, 8 ay, 3 il, elə oğlan var, 6 ildir orduluydu. Yəni biz buraxılandan sonra mən heç inanmırdım. Heç inanmırdım ha. Mən bu son bir ayı həyatda başım yüngülləşib. And ola Allaha, milyonum ola o torpağın bir damcısına qurban verərəm onu, həyatımı. Deyirdim, yəni mən özümü atsam, özümü güllələsəm o torpağı verərlərmi? Vallahi özüm öldürərdim. O torpağın alışı üçün bilsəydim ki, mən özümü atsam o torpaqlar qayıdar bizə, mən özümü öldürərdim ki, boy bizim nəsilimiz, gələcək nəsillərimiz görsün. Allah şəhid olanların qəni-qəni rəhmət eləsin. Allah onların o dünyasını versin. Qurban olum Allaha, onların qanı yerdə qalmaz. Siz indi Zəngilan işğaldan azad olunur. Siz ora necə getməyi düşünürsünüz? Gedəndə nə etməyi düşünürsünüz? Bax, bu ora getməyimiz bizim, haqqında. Bax, gəl nə edəcəksiniz? Bizim həyətyanı torpaqlarımız çoxdur. Hər bir cür meyvələrimiz, bağımız, bağçamız. Bağımız, eviniz hamısı yadınızdadır da. Hər, o, sən inanırsan ki, o kənddən, o eldən, o obadan ya başqa bir qaçqın düşən insanlar o söz nə isə deyəndə bir yuxu kimi onu elə bir ki, gəzirəm. Yaradan Allaha and olsun, elə bir ki, gəzirəm. O günlərim yatmışam, yuxuda görürəm ki, girmişik kəndimizə. Kəndimizə qonşumuzdur, qonşumuzdan evlərinin qabağından bağ yolu deyirdik. Gördüm oradan ermənilər çıxıb başlamışıq atışmağa. Ay deyirəm əclaflar, çığırıram, atıram, vururam, öldürürəm, ayılmışam ki, yastığı döyürəm. And ola Allah, ayılmamışam, ya da üzr istəyirəm, həyat yoldaşım durqudur ki, nə olub sənə, nə olub, qal, qal. Hər gecə, elə gecələr olmasın, mən ağlamayam. Zəngilana getməyimizə, yaradan Allaha qurban olum, orada mənim qurbanlarım var. Dana qurban demişəm, erkək dana. Ən aşağı bir 7 dənə erkək toğlu orada qurban kəsəcəm. Şükür Tanrıya, o kətdə, o gözəllikdə
Allah Teala benim ömrümün bir günün de orada yaşatsın. Bir günün de. İnanırsan mene hansısa bir dövlətdə, hansısa bir laf şəhər Bakının özündə gələrəm Bakıya, gələrəm, gəzərəm, dostlarla, tanışlarla deyərik, gülərik. Amma mən Zəngilandan qırağa çıxmaram, Zəngilanda yaşayaram. Bundan sonra qalan ömrünüzü orada yaşayacaq. Ömrümün son dəqiqəsində Zəngilanda yaşayacağım. Son dəqiqəsində. Yavan çörək yeyərəm. Yenə orada yaşayaram. Hal-hazırda gedən Qarabağ uğrunda müharibədə sizin oğlunuz da iştirak edir. Bəli, mən özüm gedəsiydim. Mənim oğlum mənə biraz da zarafat elədi. Zarafat elədi, dedim oğul, belə zarafat olmaz. Dedi, ata, dedim, nədir? Dedi, ata, adamın atası kişi olar. Dedi, qucaqladı məni. Bizim kəndi deməmişdilər, Zəngilan deyiləndə. Oğlum zəng elədi ki, ata, mən də buradayam. Ha, o da oşu oradadır. Oğlum rayonun gələcəyindən dedi, ata, Zəngilanda preyiz var, preyiz harabır. O qədər kədərləndim, o qədər sevindim ki. Onu demək olmur da, nətər deyəsən ki, mən bu vəziyyət olub məndə. Siz amma ağlınıza gəlməzdi ki, sizin oğlunuz gedər. Dedim, hə, yaxşı düşün. Həqiqi deyirsən, dedi, hə. Dedim, hə, nə bilim, Allah and olsun, o qədər sevinirdim ki, bizim o torpaqlar, görən hər kəsin... Həmin an göz yaşlarınız deyanmazdı sizin, mən belə düşünürəm. And ola Allaha 3 saat ağlamışam. Bəlkə də çox. Bilirsən, gülürdüm, gözlərimdən yaş dökülürdü. Gülürdüm, ama belə gözlərimdən belə silirdim, yaş deyirdim, dayana bilmirdim. Uşaqlar suzad gətdilər ki su iç belə deyirdim, ay yox, mən ağlamıram, siz dilə başa düşürsünüz, mən ağlayıram. Mən sevinirəm. Hal-hazırda onlar tarix yazırlar. And ol Allaha, çox güvənləsi uşaqdır. Deyirəm ki, sənə o qədərə sevinir. Bunlar burada anadan olub. Oğlunuzun neçə yaşı var? 20 yaşı var da indi. 21-in içindədir. Zəngilan görmüyüb də? Yox, Zəngilan görmüyüb. Biri 17 yaşı var balaca oğlumun. Bu o qədər sevinir, o qədər deyirəm ki, oğul sən gör, deyir ata, deyir mən oranı yaşayıram, deyir sən nə danışırsın, deyir. Vətən istəyən canından keçməlidir. Vətən istəyən balasından keçməlidir. Və sən nətər vətənpərvər insansan? Bizim vətənimiz üçün biz ölməli yox, öldürməliyik. Lazımdırsa deməli, Allah onun qismətini veribsə ölməlidir. Vətənimiz sağ olsun. Vətən üçün əziyyət çəkmək, vətən üçün ölmək, vətən üçün öldürmək hər kişiyə qismət olmaz. Hər insana qismət olmaz. Elə iti qovan kimi qovur. Qovurur. Qovurur. Elə onlar qovanlardan biri də sizin oğlunuzdur. Onlar iti qovan kimi qovur. Hə, oğlum cəngavərdir orada. Mən əvəz edir. Mən buradan izləyicilərimə demək istəyirəm ki, bu videonun, bu çəkilişin davamı inşallah Zəngilanda olacaq. Amin Allah. Videonun sonuna yazacağım, ardı var. Yəni, növbəti hissələri biz Zəngilanda davam edəcəyik. Allah deyən olsun. Göstərəcəksiniz həyətimizi, orada deyirsiniz, palatqada quracaqsınız, orada qalmağınızı, evinizi tiklənə kimi. Yəqin, fundamentindən özünüz iştirak edəcəksiniz. Bəli, bəli, bəli. Onların hamısını biz sizlərə göstərəcəyik, çəkəcəyik və həmçinin bugünə kimi çəkdiyim Qarabağ qazilərinin və bugündən sonra çəkəcəyim Qarabağ qazilərinin növbəti videolarını, növbəti çəkilişlərini hamısını Qarabağda çəkəcəyik. Amin Allah. İnşallah. Amin.